Bu dəfəki çorap tortumuzu watercolor texnikası ilə hazırlamışıq, həm əboya ilə üzərini işləmişik, həm də elastik kremdən şəkil çəkmişik üzərinə. Bu isə şokolad parçadan hazırlanıb görünənə qədər möhtəşəm və ideal pürüzsüz görüntüsü var. Burda isə hazırlayırıq Şaxtar babanın ayaqqabısını. İnkiçəcə kəsimini eləmişik. Baxın, bundan nə qədər gözəl görsənil boğça eylə parça halında olur. Şokolad parçadan hazırladığımız bogçamız. Bunun ö, görünüşü çox daha qəşəngdir. E, baxın vidinə eylən bogça halında. Çalışın e, şəkər xəmindən qat-qat gözəldir. Çalışın öyrədilən parçalardan gözəl texnikalar düzəldin. Şokolad parçadandır bütünlüydə. Bu bir tortumuz. Aykabımızı örttük. Çorabın üzərinə ceyranın şəklini çəkirəm. Elastik şəkil köyrətmişəmə qızlar sizə. Elastik şəkildən də çəkib üzərinə yapışdıra bilərsiz. İndi mən boya ilə çəkdim. Boya çəkə bilməyənlər elastik şəkillə. Elastikdir də zaten hər tərəfə əyilir və daha bir tortumuz. Baxın, bunları elastik kremlə yapışdırdıq üzərinə. Bunu boya ilə rəsm çəkdik. Burda da elastik kremlə gördüyünüz kimi baxın ceyranı elastik kremə yapışdırınca və pudra istifadə edəcəksiniz üzərinə.